Nümayişi Azercell təqdim edir. Türkiyənin Antalya şəhərində təlim məşq toplanışında olan 21 yaşadakı futbolçulardan ibarət Azərbaycan yığması yoldaşlıq oyunu keçirib. Macaristan B millisinə seleksiya məqsədi ilə dəvət olunmuş futbolçulardan təşkil edilən komanda ilə qarşılaşan yığmamız 2-0 hesabı ilə qələbə qazanıb. Macaristan yığmasının qapısından topları Emin Cəfər Quliyev və Şəhriyar Xəlilov keçirib. Oh! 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 O